efendi taşına ver deyirler. Allah seni var eləsin. Sənin səsin ilahi səsdir. İlahi sənə verib, verəcək də. O suyun hamur bulağın, suyun içən insan mərd olar. Deyil, keçirdi zamanın, hey boğazından xəngəl tək eylib doyulan insan nəsimi tək qalxıb aya Allah həddinə dərsi davandan soyulan insan xəyqəni qədəblə sarayı attı seyit xalqı üçün məktəb yarattı qəmindən mərdanə boğuldu baxdı hali təkrərliyi oylan insan cəhalət tutmuş və yer kürrəsini nardanlıq almışdı dörd dövrəsini laxlanıb zülmətin binövrəsini sabit əkrovada qoyulan insan dost idi, tutardı sədaqət, vəfa böyük təbib idi əlində şəfa hər idi yurd üçün çəkər bir dəfa Şirvana sahətdə soy olan insan Şirvana sahətdə soy olan insan Harry Potter!
yok, hüdür.